Ətrafa tullanan toplantılar xoşa gəlməz mənzərə yaradıb, görüntülər Bərdədəndir. Türkman kəndinin ərazisində yeni salınan yaşayış məhəlləsində yaşayan sakinlər zibili bu əraziləri atmaqla bərabər həmçinin Tərtər çayının hövzəsinə də çoxlu sayda məişət tullantılarını atırlar ki, bu da çay suyunun çirklənməsinə səbəb olur. Zibil qutuları olmadığına görə hər kəs əlinə keçəni yolun kənarına atır. Bu isə insanları narahat edir. Buna nə bir zibil yeşiyi qoyan yoxdur ki, gətirib zibillərin tökələr. Nə gəlib bir də qurbağlayan yoxdur ki, cəmat pulun verə zibilə paralar. Kim gətirib tökür bura? Hamı, bu kənd. Hamısı gətirir zibilə? Hamısı. Bax, bura tökülən yarısını da aparır, suya tökürlər. Hələ su nələrə aparır. Neçə vaxtdır, bax, bu zibillər buradan yedirmiş. Hə, ki, öyle neçə ildir belə bura tökürlər. Yetəm zibil tökür. Bax, su bir belə zibildən də bəlkə də 10 dəfə artıq suya tökürlər, su aparır kürə. Sakinlər tullantıların sonuncu dəfə nə zaman yığıldığını xatırlamadıqlarını deyirlər. Onlar iddia edirlər ki, tullantılar vaxtında daşınmır. Bax, gör, heç quyuya da töymürlər. Hamısını tökürlər, bax, gör, ara qədər tökürlər, görürsən. Bax, mən belə zibilə bastırım, ölürəm, Quran haqqı edər. Burada bir nəfər də bizim maraqlanan yoxdur. Şəhərə nə qədər müraciət eləmişik, zibil idarəsinə. Yəni, heç kim maraqlanmır bizdən. Çoxdan atırlar zamanda zibili. Mən elə 6 ildir, 7-ci ilə keçir, mən burada yaşayıram, elə hər gün. Gətirib düz, oranı təmizlədir, yazıq o evin yerləri gətirib təmizlədir, təzən bir də gətirib zibili atırlar. Məsələ ilə bağlı Bərdə Kommunal Müəssisələr Kombinatı Birliyindən bildirilib ki, sözü gedən ərazi onların xidməti sahəsinə daxil deyil, tullantıların daşınmasına kənd bələdiyyəsi cavab verdi. Türkmən kənd bələdiyyəsindən məsələyə münasibət bildirilib. Bura şəhərə bax, Mazabromyanın, bu sənətdə Türkman gedir, bu kalkon baxdı. İndi bu dəqiqə ora şəhər gedir, vergini də şəhər yığır oradan. Yavrular zibil qoyulub ora şəhərə baxır, şəhərə aparmalı. Orada torpağın vergisini, indi torpağın vergisini şəhər yığır da, helə? Bəli, bax oradan şəhər yığır, 15 ildir, 20 ildir, bax onlar yığır. Çan ətrafıdır, ora onlar daşımalıdır. Bir ilk keçən dəfə də onlar yuxarıdan gəldilər, la çəkilik sapardılar, onlar daşıdır. Görünən odur ki, qurumların məsuliyyəti bir-birlərinin üzərinə atmasından sakinlər əziyyət çəkir. Bu mənzərənin nə qədər davam edəcəyi hələ bəlli deyil. Şamxal Cəlloğlu, İslam Əşrəfov, Kənan Qafar, Xəzər Xəbər.